Bütün peşələri bilirsiniz, hələ bir siz demədiniz. Mənim də bir jurnalist oğlum var, onun üstü qırılmışdı. Dedim, dedi götür ya bura. Gəldim, düzəltdi verdim. Apardım. Yəni maşallah, hər şeyi bacarır. Mən Loğmanı haradasa 20 ilə yaxını tanıyıram. Bizi doğmalaşdıran Allah rəhmət eləsin İlyas Tapdıqoğlu. Allah rəhmət eləsin Oxtar Rızaoğlu. O asakalların yatırıp durmuşum. Ben Loğman'la yol yoldaşı olmuşum. Adamı yolda tanıyırlar. Beni haribeye çağırmışlar. Yevlak'ta bir haribe var. Bir neçen defa zeng geldi. Gelme de fikir eşitme, gitme, gelme, kaçtı, keserlerdi de birine. Bir gün o Loğman'ın başına gidip de zeng geldi. Dedim ay beyler müellim, valla geldi, geldi. Dedim ay ne dedim, geldi. Dedim ben aparırım. Dedim bak bir aşık var. Şairde aşıktır. Getirim onu da çakırsan. Dedi elbette çakırım gelin. Roman ben apardı. 3 günlük yol yoldaşı oldu. Oradan gittik Gence'ye. Bir çakırıştan sonra. Gence'de kaldı. Gence'de dostlar yığıştı başımıza. Orada dostlarım, hem de dostlarım. Yani Roman dilsiz nehterdi. Roman çivin küten adam değil. Roman nətər deyim, yanındakı insana qiymət verməyi bacarandı. Mən 5-3 adamda görmüşəm, oğlum, valla indi sizlə yol... Birinci dəfədir ki, sizlə salamlaşıram. Mən onu Zəlimxanda görmüşəm. Mən onu Rızaxanı Cəfərovda görmüşəm. Bir də Aqil Abbasda görmüşəm ki, yanındakı adamları böyüdürlər. Məsələn, Zəlimxan deyir ki, canım üçün məndən yaxşı şairdir. Yəni, böyütmək. Allah Oğlan da belə bir adamdır və o yaracılığında da ucudur. Yaracılığına da böyükdür Loğman. Loğman, mən səni təbrik edirəm, can sağlığı diləyirəm. Ailənlə, balalarınla bir yerdə Allah xoşbaxt eləsin. Həmişə belə başın belə dəstəli olsun, yonalı qaralı ol. Təbrik edirəm və istəyirəm mən də bir şey oxuyum. Olar mı? Qulaq asırsınız mı? Sevişdə var. Kədər də var dünyada. Xoş günlərin çiçək olur, gül olur. Hörməti də, töhməti də qazanan insanoğlu ağzındakı dil olur. Hər yetimin eşidilməz fəryadı. Arxa bilmə hər qohumu hər yadı. Bir su səni aparırsa dəryadı. Sıska çaylar kürəyəndə sel olur. Vaxt öldürmə qədrini bil hər anın, olmayacaq nə şöhrətin, nə şanın. Halal yolla uğur tapan insanın, Tanrı adda çiğrində bir əl olur. Ocaq söndü, kül altında daş yandı. Qurd adında tülkü ömrü yaşandı. Doğuşan yüzü yaşasa da doğuşandı. Fil balası doğulan gün fil olur. Bilə-bilə əyrisini, tüzünü, nə dişimisən dünyaya gözünü, sevgi, bilə çox yandırma özünü, hər yananın sonu gəlir, kür olur. Sağ olun. Mənim çox sağ ol, əziz qardaş, bu səmiyyətinə görə. Əsas Cahangiri dəvət edəcək, əziz bizim tənqid sahib qardaşımız, yazarımız, söz adamı, ruh adamı, fəlsəf adamı, inşallah. Hoş gördük kardeş. Aziz dostlar, Kerem Kürbüraklı da meşhur şairimiz de buradan inşallah onun da çıkışı bütün meclis əhlini salamlayıram. Bu güzel, aziz bayram gününde. Çok sağ olsun aziz kardeşimiz Loğmanı. Bizi bir yere cəm edib. Müslümanların esas xüsusiyyəti birleşmektir. Yani birlik olan, İslam olan yerde birlik olur. Birlik olan yerdə də İslam var. O yerdəki nifak var, deməli orada İslam çəkilibdir, qaçıbdır. O yerdəki İslam var, orada da birlik. Çünki müsəlmanlar bu birlik hesabına 1500 ildir İslamı qoruyub saxlayıblar. İndi biraz siyasi çıxış kimi çıxsa da bir söz deyim, bağışlayayım. Bugün Hristiyan dünyası, xaşpərəst dünyası İslamı parçalamaq istəyir. Hər tərəfdən hücum çəkilir. Məsələn, Türkiyənin üzərinə o bugünkü hücumlar İslamın birliyini dağıtmaq üçün. İslam ölkələrini pərəmpərən salmaq üçündür.
kaçkın eləmək üçün. Amma görürsünüzmü? Yenə də dünyada İslamın dayaqlarından biri, məsələn, Türkiyədir. O necə birləşdirir, bütün İslam dünyasına yiyə çıxır. Türkiyənin prezidenti Erdoğan. Suriyaya yiyə çıxır. Qarabağda Azərbaycana dəstək durur. Bütün Ərəb ölkələrində dəstək durur. Amerikaya qarşı direniş göstərir. Türkiyənin müstəqil dövlət olduğunu sübut etməyə çalışır. Bunun hamısı İslami qüdrətdən güc alır. Ona görə Allaha güvənərək eləyir bunların hamısı. Bu insan əməli deyil. Çünki insan əməli ilə yalnız Amerikaya qarşı dayanmaq qeyri mümkün. Yalnız Allahın qüdrətinə inanan və qəlbində o böyük Allah eşqi olan adam belə bir direniş göstərə bilər. Ona görə də bugün bizim bura toplaşmağımız, hörmətli ağsaqqallarımız, biraz çox danışdım, üzr istəyirəm. Həmin o birliyimizin bir nişanəsidir bizim həm də. Bu birliksiz bizim gələcəyimiz yoxdur. Loğman qardaşım öz imkanları çərçivəsində, öz dostları çərçivəsində bu birliyə bugün bir xidmət göstərir. Bu sadəcə bir yerə toplaşaraq, bir tikə çörək yemək, hətta sadəcə iftar açmaq da deyil. Bunun mənası yeməkdən də, iftardan da daha böyükdür. İftar özü də çox böyük bir şey olsa. Bunun hamısı bizim bir qardaş olduğumuzu bizə xatırlatmaq üçündür. Bizi birliyə dəvət etmək üçündür. Bizim bugün Azərbaycanımızın da o birliyə çox böyük ehtiyacı var. Hər tərəfdən düşmənlərlə çevrələnmişik. Bizim haqqımızı tapdalamaq istəyirlər. Bizi sağdan, soldan, şimaldan, canıbdan torpaqlarımızı alala gəlib balaca bir 86 min kvadrata bizi müncər eləyiblər. İndi ondan da məhrum eləmək istəyirlər. Yalnız Azərbaycan xalqının birliyi, Azərbaycan dövləti ilə Azərbaycan vətəndaşının birliyi, Azərbaycan ordusu ilə Azərbaycan xalqının birliyi, Azərbaycan xalqının Türk dünyası ilə birliyi, İslam dünyası ilə birliyi bizi bu çətin durumdan qələbə ilə çıxmağa kömək edir. Mən inanıram ki, Allahın ədaləti, xalqlarımızın dostluğu və xalqımızın iradəsi, ordumuzun mətanəti sayəsində, Ali Baş komandamızın rəhbərliyi sayəsində biz tarixin qarşımıza çıxartdığı bu çətin vəzifədən zəfərlə çıxacaq. Mən icazənizlə Erdoğan cənablarının qarşıdan çətin seçkiləri gəlir. Bu seçki sadəcə bir prezidentin gedib digərinin gəlməsi demək deyil. Bu bütün İslam dünyasının, bütün Türk dünyasının və hətta dünyanın taleyini təyin edən bir seçki olacaq. Bu dünyanın lideri Amerika olacaq, yoxsa Türkiyə olacaq və ondan bir yerdə Türk xalqları və İslam dünyası olacaq. Bax, o seçkilərdə o həll olunacaq. İslamın qələbəsi, Türkün qələbəsi və həm də Azərbaycanın qələbəsi olacaq. Həm də bizim Qarabağda bizim son və qəti qələbəmiz olacaq. Erdoğan cənabları Füzuli Havalimanına gələndə 44 günlük zəfərdən sonra mən ona xoş gəldin rədifli bir şiir yazdım. İndi icazənizlə, aqsaqqallarımızın da icazəsi ilə mən həmin şiiri oxumaq istəyirəm. Mən həm də xoş gəldin rədifli bu şiirlə bizim hamımızın bu müqəddəs məclisə, bu gözəl yığıncağa gəlməyimiz münasibəti ilə sizlərin hər birinizə xoş gəldin demək istəyirəm. Qədəm basıb dost elindən, dədəm, xoş gəldin, xoş gəldin. Nə gözəldi səndəki bu qədəm, xoş gəldin, xoş gəldin. Al pərənlərin başısan, akınçılar yoldaşısan, ilhamımın qardaşısan madəm, xoş gəldin, xoş gəldin. Sayınlardan sayın hocam, əlin öpəm, boyun qucam. Gəlişinə bilsən necə şadam, xoş gəldin, xoş gəldin. İlk gündən ana beşiyim, zor gündə sənsən keşiyim. Gəl, sevinsin ev eşiyim, odam, xoş gəldin, xoş gəldin. Yürü, turan ellim, yürü, nur olub dünyanı bürü. Damarımda qanım nuri didəm, xoş gəldin, xoş gəldin. Zülmətlərdə şimşəksən ya, haqq uğruna gərəksən ya, göydən enən mələksən ya adam, xoş gəldin, xoş gəldin.
Eski çağdan gələn səsim, Tanrı dağdan gələn səsim, Qarabağdan gələn səsim, sədam, xoş gəldin, xoş gəldin. Ey qutsal ruh, sən kimsən? Kim? Andı əzəl, sözü hakim. Məhəmməd, İsa, İbrahim, Adəm, xoş gəldin, xoş gəldin. Gəldin, gül açdı üzümdə, güldü dağım da, düzüm də. Fikrimdə mənam, sözümdə nidam, xoş gəldin, xoş gəldin. Bu gözəl məclisə xoş gəldin. Əziz Loğman, canımı ciyərimiz, bir daha səni təbrik edirəm. Sən gözəl ad günün, mən bilirəm, bu yaxınlarda başqa bir məclisdə düzənlənən bir törəmdə qeyd eləyəcəyik. Amma hələlik Rusların sözü olmasın. Bir predvaritel səni öpürəm və bir daha təbrik edirəm. Çox sağ olun. Sağ olun, sağ olun. Bir zərgər seçənmişsə qızılı bizdən, ay hazır, deməli naşıd o zərgər deyil. Şairlik, aşıqlıq, sufi yoludur. Dayazlar bu yola səhərbər deyil. Rəvan təb istəyir qoşmam qəzəlim, çün rəvan yaranıb ilkim əzəlim. Məhəmməd Əlidir mənim gözəlim, müsəlman əlisiz müzəffər deyil. Loğman, Allahı tut özünə şahid, sən də haq sözünə şəhidsən şəhid. Hər qəzəl uyduran əlavahid, hər saz dıngıldadan ələsgər deyil. Yəni, hər insan o mərtəbələri çatamaz. Əsas Cahangir, sənin bu ətraflı çıxışına görə səni təbrik edirəm. Çünki nə üçün təbrik edirəm? Çünki o gün bir söhbət edildi, Hacı Əziz xanla söhbət edildi, biz dedik ki, oradan, biz dedik ki, kişini təriflədik, biraz belə dedik, yox elə deyməyin, yaradana əhsən deyin, Xaluqlə əhsən, onu yaradan əhsən deyin. Ona görə təbrik edirəm, sənə Allah belə kamil yaratmağı bacardı. Yəni, sən bacardın kamilliyi doğrultmağa. Hamımız kamil yaratmışıq. Ancaq insan cəfalardan keçmədik kamilliyə çatasan. Əri yollar, əli şapalaqlar, düz şapalaqlar, bizlər, toxmaqlar çox dəyər bizə. Biz o yollarda büdürəmədən, mən Vahid Çəmənli bizim fəlsəfə şairimizə bir şey yazmış ki, dərviş xəyalını nöqtəyə köklə. O dərb bir fəlsəfi sözdür, onun da cavabını yazıb, inşallah deyəcəyik. Yəni, Əsəd Cahangir, mən səni nə üçün təbrik edirəm? Azərbaycan ədəbiyyatının söz sahibini çevirəmsən, buna görə səni təbrik edirəm. Mən şadam ki, mənim mədisimdə sənin kimi qardaşım buradadır. Səni alqışdırıq, ürəkdə Əsəd alqışlayaq. Və mədisimizin bu yerində Allah qoysa, inşallah, Hacı Murada söz verəcəyəm. Mən üzr istəyirəm, o Hacı Əziz xan. Sənə kömək edirəm, sən mənim böyük qardaşımsan. Hazır Murada söz verəcəm, çıxış eləsin, sonra muğamımıza söz verək. Mənim Nemət qardaşım bir açılış eləsin. Ya indi... Mənim gözüm üstə. Mən nə deyirəm ki? Mən hazır başlayacaq, tarzanımız tarzı köylü, tarzı köylü tarını incə telləri dindir. İnşallah, Hazır Murad buyursun, inşallah mənim əziz qardaşım, Köroğlu qardaşım. Çıxışdan sonra oynayandı. İnşallah, inşallah. Hazır buyursun. Öpürəm qardaş. Sağ ol, çox sağ ol. Əziz mənim Türk xalqım, Türk cəmatım, Azərbaycan məkanın adıdır. Biz Türk övlüyük, Türk evlatlarıyıq. Hamudun axşamız xeyr olsun. Bu günləri Vətənimizin payitaxtında hamımızın əzimiz, qardaşım, gözəl insan, Allah Teala var vəzifə iki cürdür. Biri var bəndə verən vəzifə. Bəndə verən vəzifəni ala bilir. Deyir, səni vəzifə qoymuşam, sabahdan xudafiz. Allah verən vəzifəni heç bir bəndə ala bilməz. Qardaşımda şairlik, rəssamlıq, qardaşımda Saz çalmaq, qarman çalmaq, kişilik, dəyanət, sədaqət, ləyəqət hamısı var. Mən səni öpürəm, bağırma basıram, sənə uzun əmir, can sağlıq arzulayıram. Bu günləri verdiyin orcu Allah Teala qəbul eləsin. Allah sənə uzun əmir, sağlam can versin. Sən bizim hamımızın əzimizsən, görməyəsən başda olmaqla,
bütün məclis əhlinə hardan salamlar gətirmişəm. Bənzərəm bir qocaman dağa ki, dəryada dürən deyən Mirzə Əkbər Sabirin vətənindən. Vətənimdir, vətənimdir, vətənimdir deyən Abbas Səyyətin vətənindən. Şamaxı, ey mənim doğma yurdum, mən sənin qoynunda xanıman qurdum deyən Əfsələttin Xəqanın vətənindən. Zivər bəy Əhməd Bəyəvin vətənindən, Zeynəl Abdin Şirvanın vətənindən, Şəhri Şamaxdan, Şamaxdan salamlar getirmişəm. Şair yazır, bu beyiş mərkəzi bu qədim Şirvan, baxçası bağıdır Azərbaycanın, şehir xəzinəsi, söz zirvəsidir, səfəri çağıdır Azərbaycanın. Buyurtda çəkilərim sevincim qəmin, neçə qəsidən var bu yurtdə mənim, Seydin, Sabirin, Xəqanın, Hacı Nəğmanın, Şahmına doğru acımın adım, doğma vətənidir Azərbaycanın, qədim torpağıdır Azərbaycanın. Hikmət dəryası Rəhab Çoban, dindürsün, danışar dinər mehriban. Ay Həzərat, ay əllər, ay sadiq qardaş, əzim, bugünkü şamağı bugün çirvan, qədim torpağıdır Azərbaycanın, qədim torağıdır Azərbaycanın. Qardaş, səni 60 illik yubileyin münasibətilə təbrik edirəm. Sən böyük insansan, sən dahi insansan. İnsanın böyüklüğü onu dinleyenlerin səviyyəsindən asılıdır. Elə insan var, misal şehir deyirsən, muğam deyirsən, deyil xodunlar başıma tükür. Deməli o muğamın səviyyəsi, o adamın səviyyəsi qədər nədir? Ancaq biz ziyarlar Hacı Loğmanı özümüz kimi dərk edirik. Başa düşdüyümüz qədər dərk edirik. Hacı Loğman böyük şəxsiyyətdir. Hacı Loğman böyük insandır. Kişilikdə də xüsusi veli olan insandır. Əli Səfəroğlu yazır Şirvandan. Salam verənlərin salamını al. Gözünün üstünə qaşı düşməsin. Buraya dostlarına söz demək olar. Ancaq kişinin özgə işi düşməsin. Hamıya Zəfər, Rəşid müəllim, xoş gəlin məclisimizə. Biz hamımız onu öpürük, bağrımıza basırıq, uzun ömür can sağlığı arz edirik. Böyük aqsaqqa, sözün düzün danışan, yaxşı ki, Rəşid müəllim, mən həmişə Hacı Loğman, deyirəm ki, bu kişilərdən sonra görəsən nə olacaq, ha qardaş? Həqiqət cançı, sözüm üzün deyən, Rəşid müəllim, xoş gəlmişsiniz. Buyur müəllim. Yer elə oradan. Buyur, buyur. Rəşid müəllim, biz sizə həmsə qulaq asanda Azərbaycanın kişisi kimi qulaq asırıq, həqiqət cəmsi qulaq asırıq, sözünü bildiyən kişi kimi qədimi ənənələr əsaslanıb Azərbaycanın milli mentalitetinin keçdiyində duran bir insan kimi sizi tanıyırıq. Hacı Loğman, buyur qardaş. Şair Səfəroğlu yazır ki, hamıya zəfərlər çalına bilər, ayıbdır. Qüdrətli qaralar alına bilər, ayıbdır. Lav şah da ver taxtından salınlar, ayıbdır. Kişilik taxtından kişi düşməsin. Əli Səfəroğlu çəkməndizar. Allahdan başqa heç kəsə yoxdur ixtiyar. Bəndə vətəndaşa dözmə gələ var. Başımıza Allahın daş düşməsin, Allah yardımın olsun, Allah səni pəlahəndə saxlasın. Tur dağından mı sanın tur eşkinə, Məhəmmədin alnını eşkinə, Gürültülər kitabla,
Allah seni pemanda saklasın. Allah seni şu aman demesin. Allah kabul edesin. Bu orucluk sınırı 63. yubileyimi de sana meclis adından uzun ömür, can sağlığı arz ediyorum. Sağ ol. Öpürüm. Çok teşekkür ederim benim aziz kardeşim, böyle büyük coşkuyla meclisimizi canına getirdin. Ve burada bizim şair kardeşlerimiz de var, burada Veli Qaraçaylı var, güzel kardeşimiz, Azer Esat var, güzel kardeşimiz, Elman Araçiye var, bizim şair kardeşimiz, Emuz oğlu da buradadır. Ve Kerem Kürbüraklı için bir nehen şairimiz var burada. Hele iftar süresinde koş öyle diyesin. Ha inşallah. Allah koysa növbünün hamile. Teles bir nara telesini. Kele bizim burada esen. Dehenk burada akşamımız var. Burada sağ söz. Burada hele. Veli sen onu kardeşmişsen. Burada hele bir çursa gelmeli ki teze teze. Cadımızdan çıkan şeylerden yakın. O tarın sana rahatını deyiz inşallah. Tarımızı köhleye Allah koysa. Ve ustadımıza Fəzaqilə bir çıxış verəcək inşallah, bir muğam eləsin inşallah bir ağız, görə nə deyəcək bizə. Sonra da hörmətli Rəşid müəllim təşrif gətirib bura, böyük bizə şərəfət verib və buyurun bura, heç özüm də gözləmədən, İlman İbrahim, dur gəl bura. Təbriz ədəbi mühitində atası böyük şair olan, böyük sənətkar olan, bir gözəl kişinin oğlu Elman İbrahimi burada gəlir. Biz təsadüfən eşidir. Biz Təbrizdə dostlaşmışıq. Burada Bakıda olur və böyük bir mədəniyyətçisi bir dəstəsinlə gəlib bura, qardaşımızla gəlib bura. Mən o qədər şad oldum ki, mənim üçün inanırsan elə bir Təbrizi gətirdilər bura. Ağalar Bayramov da gəlməldi böyük bura. Ağalar Zəhlı Cihazı, mən gələ bilməzəm. Onu da bir şəhid ailəsinin nəsə bir süfrəsinə dəvət edirdim. Ora get mütləq, sən bura gəlmə. Hə, dedi, sən deyirsən, gedim bura. Mən ağalar bayramı buradan gedirdim Təbrizə, dedim gedim Təbrizə, sənə nə gətirim oradan? Dedi, elə şey gətir ki, mən ora baxanda Təbrizi görürüm. Təbrizə məzahirlə gedirdik biz, Şah gölünün ətrafında dolandıq, düşdü aşağı o... aşağı... Hə, ora düşdü aşağıdan, pləkəndən gözüm gördüm, bir də baxdım orada bir dənə yazı var. Heykəl üstündə biraz oxudum, baxdım Şəhəryarı şeirindəndir. Dedim məzahir, bu nə dedi baba, Heydər baba şeiri poemasındandır, burada Şəhəryardandır, beynimə vurdu. Çöndüm ki belə bir kioskdə Şəhəryarın üstünü böyüklər, əsas cahidir. Dayanırdan onu soruşarsan deyəcək. Dedim onu ver mənə, büşdü, soruşmadı qiymətsiz. Oğlan da pul götürür, bizi zorla ki, bu Azərbaycanın gəlir, bizim qardaşımıza da bunu ver. Götürdüm, gəldim buram. Gəldim mən bura çal, burada işgilirdi, o bura tikilirdi. Birdən baxdım, zəhv vurdum ki, haradasan ağalar, dedi ki, bura, dedim gəl bura. Sən dedi, alıb gətmişəm Təbrizdən. Gəldi bura, yanıma içəri girəndə, əlimdə mən büstəyanmışam. Şəhərdə mən heç bilməmişəm. Ağaların şəhərlərində bir oğlu cavan uşaq baxdı, dünyadan köçürdü. Ağalar köyrəldi, niyə köyrəlsən, dedi, hazır bu Şəhəryar, başqa mənə öz Şəhəryar var, dünyadan getdi. Ancaq bu mənə, həm o dünyanı, bu dünyanı mənə bilir, cəmə lifkətimsən. Öpüşdü, ağlaşdı, burada saç çalıb, oxum, şəhəriyyətini elə qoymuşdum onu biz belə. İndi bugün mənə elə bir Şəhəryarın ruhunu gətirdi, Elman İbrahim bura. Biz o Şəhəryarın məqbuləsini Təbrizdə ziyarət eləmişik, orada aşk qurbanının, aşk qəribin məzarını ziyarət eləmişik. O öz gəlişinlə Təbriz ədəbi mühitinin bir salamın səfası gətirib. Elə mədlisin bu yerində istəyirəm, bir qısaca çıxış verən Elman qardaşıma. Öz də mədəniyyət kişisidir, çox gözəl saz ifaçısıdır, gözəl bunun mədəniyyətdə böyük xidmətləri var. Və Azərbaycançılığımızı yaşadan qardaşımızdır. Hacı Murad, Hacı Murad. Şərəfinə bir alqışlar gəlsin qardaşımı. Və buyur bir. Çox sağ olun Hacı Ruhman. Salam əziz kəlmə deyir, salam təmiz kəlmə deyir, salam Tanrıdan gələn ən gözəl nəğmədir, səlam xalqın yadıdır, səlam xalq yaddaşıdır, səlam ulu tanradıdır. Hər kəsi salamlayırıq bu gözəl Ramazan bayramında, Ramazan günlərində və Allahdan arzu edirəm ki, bu gözəl süfrəz, iftar süfrəz Allah dərcanında qəbul olsun, azı olma, ehsanınız qəbul olsun. Ad günümüzü təbrik edirəm. Təbrizdən ürək dolu salamlar, 40 milyon Azərbaycanlıların salamı sizlərə çatdırılır. Və arz edirəm ki, gün o gün olsun ki, heç ora-bura söhbəti aradan qaldırılsın və bütün Azərbaycan söhbəti yaransın ortalıqda.
Çölül nəfsin öldürməmiş rəyasət də yalandır. Həram maldan ehsan olmaz səxavət də yalandır. Bir adamın gər qəlbində gər ləyaqət olmasa ata-baba sultan olsa nəcabət də yalandır. Bir ay oruç, beş vaq namaz, əldə təsbih səccadə, gecə gündüz zikr eyləyib həccə getsən piyadə, şeytana yüz min daş atsan, qurban kəssən minada, qəlbində bir rəhm olmasa ibadət də yalandır. Dədə katib, işlə, çalış, nə qədir var ixtiyar, işlə cinən, eyb deyil, işlə sənə iftixar. Düzdür, ruzi müqəddərdir, hamı bilir aşkar, işləməsən, çalışmasan o qismət də yalandır. Mən şəxsən öz adımla deyirəm, Hacı Loğmanı az müddət deyir ki, tanıyıram. Çoxdandır bu insanla, bu böyük insanla, bu ziyalı insanla münasibətli yox. Ara sıra söhbətləşirik. İndi bir neçə vaxt idi pandemiyadan bu izə biraz fasilə yaranmışdı. Mən sağ olsun gözəl sənətkarımız, gözəl gitar ustamız Əli Əkbər qardaşım, Allah onu da canı sağ eləsin, həmişə var eləsin. Bəyəq mənə gün ortada zəng elədi ki, Hacı Loğmanı tanıyırsan, dedim ki, Hacı Loğman mənim ürəyimdir, dedi, yubileydi, dedim canla başla, var olsun ki, dəvət elədilər, mən də elə də xəbər vermədən gəldim. Elə vaxtı mənə dediniz ki, dur ayağa söz, mən bu insanların, bu ziyarıların yanında, saqqalların yanında mikrofon alıb əlimə söhbət eləmək də mənə böyük bir yanı cəsarət istəyərdi, amma siz varsınızsa, orada demək dağ var, böyüklük var, ucalıq var, ağsaqqallarımız, yəni qıraq yerin ağsaqqalları deyil, Azərbaycanımızın atalarıdır, ağsaqqallarıdır və yolumuzun çırağıdırlar. Allah sizləri daima var eləsin. Yenə təbrik eləyirəm bir daha, inşallah qismət olar, yenə də birazdan qulluğunuzda olacaq mütləq, var olar. Amma onda sağlıqla, var olasın. İnsan kəsib ki, iş olmasa qara pundan bitərdir. Nadan qohum el içində adamı gözdən salar. Boş qadanın dangılçı qulaqları dəng edə hikmətli anlamayan kəlamı gözdən salar. Var dövlətə keşik kəssən axır bil ki, yadındır. Xeyirdə şərdə xəşləsən, şöhrətindir, adındır. Tər vaxtında yeylərsə ləzzətindir, dadındır. Saxlayarsan kifləmişlik balamı gözdən salar. Hazır olman ağır əyləş, boş qaşma qoş haküyə. Söz gövhərdi qanan üçün. Demə ağıldan göyə, yeşəxana diş baş adam sınışmaz yerə görə, əda ilə baş tərəfədə salamı gözdən salar. Salamı da saxlayan qardaşlar eşq olsun. Təəssüf keçdik budur. Hələ təhsəni bağırma basıram. İbrahim Eldar, İbrahim Məzahir təhması. Mən böyük ürəyimdə fikirəşirdim ki, ürəyimin Allaha mən çox şükürəm, Hazır Əzifan. Allah mənim heç birdən diləyimi boş bıraxmır. Mənim Təbrizdən bir nümayəndən burada olaydı. Mənim Təbrizdə çox böyük, layiqətli dostlarım var. Başda Loğman, bir də şair Alışıq möhkəm salam. Ha, şair Alışıq qardaşımdır. Sonra Əli Doxturdur, bizim qardaşlarımız çox böyük. Hə, məni Allah Taala əlimi boş qaytarmadı bu dualarda ki, mənim Təbrizimi mənə çatdırdı. Bir də Allah qardaşımızı qorusun. Qardaşımız danışanda bu Şəhriyarın bu Azərbaycan şeyi yadıma düşdü. Onu bura demək özümə borc bilirəm. Könlüm quşu qanat çarmaz, sənsiz bir an Azərbaycan. Xoş günlərin geç bir müqam xəyalımdan Azərbaycan. Səndən ayrı düşəndən eşkin ilə yaşayıram. Yaralanmış qəlbim kimi, qəlbi viran Azərbaycan. Bütün dünya bilir dövlətinlə, sərvətinlə abad olub, azad olub mülk-i İran, Azərbaycan. Vətən eşki məktəbində can verməyə öyrənmişik. Ustadımız deyib heçdir vətənsiz can, Azərbaycan. Qurtarmaqsın zalimlərin əlindən rey şümşadını, öz şümşadın olub başdan başa alqan, Azərbaycan. İgidlərin İran üçün şəhid olub, əvəzində dərd almışsan, qəm almışsan, sən İran.